Bugün yerli vaxtla saat 15:36 radələrində İranın Hürmüzgər əyalətinin Keşim qəsəbəsində 6.4 magnitudalı zəlzələ olub. Bu barədə Tehran Universitetinin Seismoloji Mərkəzi məlumat yayıb. Zəlzələnin ocağı 18 kilometr dərinlikdə yerləşib. Yerli vaxtla saat 15:37 radələrində isə Keşim qəsəbəsinin Latv bölgəsində 6.3 magnitudalı zəlzələ olub. Zəlzələnin ocağı 10 kilometr dərinlikdə yerləşib. Zəlzələ nəticəsində torpaq sürüşməsi baş verib. Zəlzələnin ocağı Bəndər Abbas şəhərindən 59 kilometr şimal-qərbdə 10 kilometr dərinlikdə yerləşib. İlkin məlumata görə elektrik dirəyinin aşması nəticəsində bir nəfər ölüb. Maşinarı da mikubit. Çünün çizim ətəratı umrəm nə idi bu da? Ya Hüseyin, bazen zelzele, bazen zelzele. Ya evvel fer. Ya evvel fer. Zelzele. Maşinarı da gömüde. Kuharı da bir kavune. Zelzeledi bu. Oraba, oraba. Tamam, tutun diğer de şavlan.